Demek bir daha hoş göreceğiz şagirdler az. Abitimiyette demek sefer 88-89'a bakar. Evvel bu dersin biraz izahını vereyim. Sonra başlayayım çalışmaya. Rom. Böyle bir rom nedir? Rom bütün tərəfləri bərabər olan paralelogramdır. Şagird bədən çaşır. Deyir, axı mənim bu paralelogramdır. Rom paxıl formasına çəkirlər axı. Məsələn, belə deyək də, bu yana çəkin. Bəli, rom paxlava formasındadır. Elə bir ki, bu paxlavanı döndərmişəm, gəlib olur belə. Bu da romda olur. Rom bütün tərəfləri bərabər olan paralelogramdır. Paralelogramda, məsələn, bu tərəfindən bu tərəf fərqli olur. Məsələn, birinə A yazırıq, birinə B yazırıq. Amma romda 4-ü də A. 4 tərəfin 4-də birinə bərabər. Və yaxud belə. Romun diaqonalları kəsişir. Kəsişməli şəkildə yaxşı alınmasa da biz bilirik ki, məsələn, burayla bura, burayla bura bir-birinə bərabər. Kəsişməli yarıya bölünür. Bütün tərəflər özə belə üç xəttləyək. Bütün tərəflər bir-birinə bərabər. A, B, C, D. Deməli, A, B, C, D rombu. AB bərabər, BC bərabər, CD bərabər, AD-yə. Dördü də bərabər. AB, BC, CD, AD. Sonra, bucaq A bərabər, bucaq C-yə. Qarşı bucaqları bərabər. Bucaq A, bucaq B bərabər, bucaq D-yə. Bu bucaqla, bu bucaq bərabərdir. Bu bucaqla, bu bucaq bərabərdir. Qarşı bucaqlar bərabər. Sonra bir tərəf bitki bucaqlarını cəmi. Bu ikisinin cəmi alfa üstəqəl betdən 180 dərəcə. Yəni alfa üstəqəl betdən bununla bunun cəmi 180, bununla bunun cəmi 180, bununla bu cəmi 180 və s. Sonra romun perimetri nə olacaq? 4A. 4 dənə A. İndi baxaq başqa. Rom bir dənə rom çəkək burada. Yəni diaqonal. Elə çəkirik ki, bu tərəfdən bir tərəf eyni olsun. İndi romun diaqonallarını çəkirəm. Diaqonalı perpendikulyar. Bax orada kim? 90 dərəcə uzaqlatma keçir. Sonra romun diaqonalları onun bucağının tən böləndir. Baxın bura. Bu bucaqla burayla bura bərabərdir. Məsələn, bura 30 dərəcədirsə tutalım. Burada 30 dərəcə olur. Oldu 60. Bu bucaqla da bu bucaq bərabərdir. Sən bura 60'dırsa, burada 60'dır. Mənə bura 60 dərəcədə oldu. Bizim 30-30-60 oldusa avtomatik bura 120 dərəcə olacaq. Çünki ikinci cəmi 3 dəşədə eləməlidir. Bu 120-sə bu da 120. Bu da təmbələndir. Bucağı böldü 2 yer. Məsələn, 60 dərəcə 60-dır. Məsəl üçün. Yəni, bura 30-30-dursa bura da oldu 30 dərəcə, 30 dərəcə. Romun, yəni diaqonalları onun bucaqlarının təmbələndir. Birinə D1 yazaq. Burada yazırım. Bir diaqonalı D1 götürürəm, bir diaqonalı D2 götürürəm. Düsturlarına baxaq. D1 kvadrat üstə gəl. D2 kvadrat bərabər 4A kvadrat. Və yaxın, məsələn, A kvadratı bərabər. D1 bölünsün 2-nin kvadratı. Üstə gəl. D2 bölünsün 2-nin kvadratı. Bu da oldu, onun düsturu. Bunları neyin eməlisiniz? Hamısını yadda saxlamalısınız. Deyək, bu tərəflər qoç bərabər. Dördü qoç bərabər. İndi başlayaq. Çalışma həllinə. Yox, üzürürsən. Romun hündürünü deyək, yarımdan çıxır. Yəni çəkirik ki, dördü də bərabər olsun. Bu da romun hündürlüyü. Təpə nöqtəsindən qarşıdakı tərəfə ömrəyə indirəm. Bura H.
Eğildi. Romen de sahil burada kesmiyor ama herhalde yine sahil üstünü yazabilirsiniz. S beraber A vurulsun aşağı. Bir sahil üstü budur. Diagonal uygunsa sahil üstü de S beraber ve buna göre yazın. Sahilde kimi yazıp saklayarsınız. S beraber 2'de 1 vur, D1 vur, D2 bu da oldu ne? Romen sahilisi. Şimdi başlayalım çalışma haline. Bak birinci çalışmaya. Bucak 2 çıx, bucak 1 beraber 14 tane. Şekil 37'ini verir. Buraya yazıp 2. Burada yazıp 1. Ha, bize deyip bucak B A D'ni takalım. B A D. Dikkat edin bura. Bura 1'e yazıram alfa. 2'ye yazıram beta. Neyse yazmalıyım değil mi? Bura alfa olsa bu da alfa olacak. Niye? Çünkü demiştik ki Romun diagonalı onun bucağına tam bölündü. Bu bucağına bu bucağına indi. Bu bucağına bu bucağına indi izah demiştik. Bura beta ise bura da beta. Siz çalıştım aslında. Yani bayağı içinde bütün beta yazmıştır. Burada böyle yazdı. Ama böyle de yazabilirim. Bakın. Bura, buna x, buna x yazın. Buna y yazın. Bura y ise bura da y idi. Tam bölündü. Bu x ise bu da x. Bucak 2. Y'di. Uzak 1 x'di. Beraber 14 derece verir. Şimdi burada 2 x'di göre 2 y'di mesela derece. Onu bir dakika da yazalım. Doğru demiş ki bu uzak ne? Bu uzakın cemi 180. Yani uzak aynı uzak bir. 2 x'di göre 2 y'di beraber 180 derece. Her taraf böyle 2'ye. X x'di göre y'di beraber 90 derece. Yazalım buram. Üst üste toplandık, müsbet x ile menfi x gitti. Y üstte kadar girip, 2 girip beraber. 14 üstte kadar 90, 104 derece. 104'ü bölüm 2'ye 52 derece. Y'i taptım. X'i tapmak için 90'dan çıkaran mı girip yiyin? 90 çıkıp y, yani 52. 38 derece. Bucak A'nı istiyor, yani B, A, D bucağını istiyor. B, A, D, yani bu bucağını istiyor. Bucak A beraber, 2 tane x. 2 vur 38. Ve sana, dereceni siz yazın. Şimdi bakalım buraya, 4 vur bucak 1. Beraber 3 vur bucak 2 üstü 24 derece olarsa bucak 2 ile bucak 1 tapak. Bucak 1'in yerinde x'dir, 4 vur x. Beraber 3 vurursun 2. Y. Üstelik 24 derece. Ne yazıram? 4x. Çık 3 y. 24 derece. Ve bayağı da bayağı çalışmada almıştık. X üstelik y 90 derece. Bu ikisinin cemi 90. X üstelik y beraber 90 derece. Sistem tenli hendini. Bunu 3'e vursam 3 y'lere gider. Aşağıda vururam 3'e. 4x çıx 3 y'li beraber 24 derece. 3x 3'ü vur, x'ı vururam 3'e 3x. Üstte gel y'li vururam 3'e 3 y'li beraber 3'ü vururam 90'a 270 derece. 3 y'liler getti. 4x kadar 3x ile 7x. 240 ile 24'ü topluyorum. 240 diyelim, saçtım. 270 ile 24. 294 derece. X'i tapmak için 29'un 84, 2. Bak görek. Yazılar tam görünür, her görünür. X'i taptım. Ne diye tapıram? X'den y'nin cemi 90'dır. 90'dan x çıkan da y olur. Beraber 90 çıx x. X'in yerine 42 yazarak. Bir başa. Bu da 48 derece. Bucak 2. Y'di. Yani y. 48 derece. Bucak 1'e de aşağıdaki şekilde. Bucak 1'de x'di. X de 42 derece. Vessalam. Bu da böyle.
Üçüncü soru. Yani ABC'de rom şəkili eynidir. Bucaq ADC bərabər 3 vurulsun bucaq 1 üstə 5 bucaq 2 tapılır. Bucaq ADC. ADC bucaq. Baxın, bura Y, bura Y-dirsə, axır orada demiş bu bucaqlar bərabər olur axı. Bu bucaqla bu bucaq bərabər. Bura 2 dənə Y-dirsə, bura da 2 dənə Y. Yəni bura 2 Y. ADC bucağı 2 Y. Onun yerinə yazıram 2 Y. 3 vurulsun bucaq 1. 3 vurulsun 1, yani x. Uzak 1'in yerine x yazıram. 3 dəqiqə 5 yazıram. Ne yazdık? Əvvəlcə, bütün çalışmaya baxana gələ, əvvəlcə birinci, ikinciyə baxsın ki, bu x-lər yenilə haradan gəldi. Ondan sonra bana baxsınlar, o zaman başa düşərlər. Bir de geri qayda olar, bir de izah etməyim. Bir dəfə izah etmişəm. Və bilir ki, 2x dəqiqə 2 y bərabər 180 dərəcə. Yəni bucaq ayna, bucaq bənzərində 180. Baxa, 3x-i keçirdim bu tərəfə. 2x çıxı 3y bitmir. 2y çıxı 3y. Bərabər 5 dərəcə. Burada da yəni burada 3x var, burada. Bundan sonra hər tərəfi 2-yə bölüm, işimizi biraz rahatlaşdıraq. Yox. 2-yə bölə bilərəm, amma baxıram ki, 2y-lər mənfi olsa gedəcək bunlar. Bunu vururam mənfi 1'e. Mənfi 2'yiz. Bunu vururam mənfi 1'e. Mənfi 2'yiz. Bunu vururam mənfi 1'e. Mənfi 180 dərəcə. Müsbət 2'yiz ilə mənfi 2'yiz ilə getdi. Mənfi 3x ilə mənfi 2x toplanan olur. Mənfi 5x. Mənfi 180'dan üzerine 5 gələndə mənfi 175. X'i tapmaq için 175'i bölürəm 5'e. 5, 15, o da 5. 25 dedi, 5 dedi. X beraber 35 dərəcə. Bizə deyildi, bucaq 2'ni tapdı. Yəni, Y'i tapdı. 2x dedi, 2 dedi, 180'dı. Hər tərəfi 2'ye bölsəm, bu olur. X dedi, Y beraber 90. Y'i tapmaq için 90'dan çıxıram X'i. Başı çalışmalardaki kimi. Yəni 90 çıx 35. O da elədir 55 dərəcə. Əssalam. Yəni belə ABC-də rom verilib. Romun perimetri 60-dır. Diaqonalların cəmi 42. AOD üç bucağın perimetri. AOD. Bunun bizdən perimetri. Buraya yazalım. P1. Veya per AOD. AOD'nin perimetri tapmak için biz tərəfləri tapmalıyıq. AO üstəgə OD üstəgə AD. Yəni AOD üstəgə zaman perimetri tapmak için AO üstəgə OD üstəgə AD. Üçün toplamalıyıq. Tap toplayıq. Onun için de bize kömək verir. Romun tərəflərini yazırıq A. Bayaq demişdik ki, izahda Romun perimetri nədir? P bərabər 4A. ABC'li bərabər 4A. O da bərabər verib, burada bu misalda 60 verir. A'nı tapmaq için 60'ı bölürəm 4'e. 15. Demek bu oldu 15. Bunu tapdım. Və diagonalları bizə kömək verir. Romun diagonalları kəsişir, kəsişməli yarıya bölünür. Məsələn, buranı götürürəm X. X bundan bu eynidir. Burayla bura. Burayla da bura eynidir. Buranı götürürəm Y. Y. D1. Deməli, diagonalları cəmi. Bu böyük hərflərə yazaq. Böyük hərflərlə yazaq. AC üstəgə BD yazaq. Çünki D ilə işarə edəmiş. AC deyəndən alıb da BD deyə bilər. AC yəni A-dan C-yə 2 dənə x-dir. BD B-dən D-yə qədər 2 dənə x-dir. Bərabər 42. Nərdə bölürəm 2-yə? Bunu 2-yə bölürəm x, bunu 2-yə bölürəm y. Bunu 2-yə bölürəm 1-dir. İndi AO üstəgə OD. AO x-dir, OD də y-dir. X üstəgə y. Üstəgə AD. AD-ni də tapmışım 15. AD axtı. 15. X üstəgə y-nin qiymətini 21 tapdıq. 21. 21-in üzərindən 15 gəlirəm.
Perimetredir neyse 36 santimetre. Esselam. Demek ABCD romu verilir. ABCD romu verilir. AC üstü ver BD 68. Diyagramdan cəm 68. AC ilə BD. AB də 60. Biz deyik AB tərəfini tap. Bilirik ki, romun 4 tərəf bərabərdir. 4 tərəfin 4-ü də A. Sonra diyagramla kəsikir, kəsikməni yarıya bölünür. Burayla bura bərabərdir, burayla bura bərabərdir. İndi AC üstü ver BD. A, C, 2 dənə x-dir, değil mi? BD də 2 dənə y-dir. Bərabər 68. Hər tərəf bölürəm 2-yə. X dəqiq y bərabərdir 34-ə. Bunu böldüm 2-yə x. Bunu böldüm 2-yə. Bunu da 2-yə bölündü və 30. İndi AB tapmaq üçün biz elə bunlar lazımdır. Onu harada? Baxın bura. P, A, O, B 60-dən. P, A, O, B bərabər 60. A, O, B'nin perimetri nə olur? A, O üstə gəl. O, B üstə gəl, A, B. Yəni, A, O üstə gəl, O, B üstə gəl, A, B. Və yaxud burdan, A, O, B'nin perimetri. A, O üstə gəl, O, B üstə gəl, A, B. A, O, X-dir. O, B, Y-dir. Bərabər 60 yazmamışam. A, B, A'dır. Bərabər 60. X üstü qələ girir nəsədir? 34. O, bu ikisi X üstü qələ girir 34. Deməli, 60-dan 34 çıxıb, anı tapıram. A bərabər 60 çıx 34. A bərabər oldu 26. Yani bizdən ilə AB-ni istəyirdi. Biz də onu tapdıq. Yəni yazar bunun məsələn 5-cisini. Bu 5-ci deyil. Üzürsən, 4-ü qaytarmışıq. 5-ci. İndi 6-cını yazaq. Buna biraz AB. PBOC 24 P ABD 22. Bizə deyir AC-ni tapın. Bakın yazılar normal görünür mü? Ha, aşağıda yaza bilərdim, yuxarıda da yaza bilərdim. BOC-nin perimetri bizə nəyə verir? Bak, BO üstəgəl OC üstəgəl BC bərabər 24. ABD-nin perimetri. AB üstəgəl BD üstəgəl AD. AB, BD, AD. Bu da bərabər 22. BO-ya yazasam nə? Y. Buna yazıram Y. BC-yə yazıram A. Yox, əvvəl OC-yə yazıram. OC-yə yazıram X. BC-yə yazıram A. Bərabər 24. İndi AB. AB-yə yazıram A. BD. BD-yə yazıram. İki dənə Y. AD. AD-yə yazıram A. Bərabər 22. Demək, belə. Belə şərtə baxaq ki, bizə nə istəyirdən? Bizdən AC-ni istəyir. AC nədir? 2x. AC bərabər 2x. O da bərabərdir sual. Baxın, buradan 2A üstə qədər 2Y bərabər 22 yazırıq. Hər dəfə bölürəm 2-yə. Bu qalır, burada olur A, burada olur Y, burada da olur 11. İndi baxın, bir qız üstə gəl, A üstə gəl Y. Bərabər 24 verir. A üstə gəl Y nəsədir? 11. Yəni, X üstə gəl 11, bərabər 24. 24-dən 11 çıxırıq. Cavab etdi onu. Hə, bizə deyir AB-ni tap, AC-ni tap. 2 vur x-də axı. 2-ni vuram 13-ə. O da etdi 26. Belə yazılar normal görünür mü? Bəli. Görünür. İndi baxaq buna. BD böl AC verib 5 böl 12.
Burada bunlara artık ihtiyaç yok mu? Cisim ömür için. Demek buna yazıram 5x. Buna yazar 12x. Sonra PAC'de çıx PAB'de beraber 14. AC ile BD'ye tapaq. Baxın bura. Bunları artık buradan silək. Bayağı bir şəkillərdə istifadə olunurdu. AC 12x'i düz değil mi? 12x bölürüm 2'ye, eləyir 6x. Demek bura oldu 6x, 6x. Sonra B'de 5x'dir. 5x bölürüm 2 yere. 2,5x. Bura 2,5x. Bura da 2,5x. İndi P, A, C, D. Bize ne verir? A, C. Üstəgəl C, D. Üstəgəl A, D. Çıxılsın P, A, B, D. Yerleşecek görürsün bura. A, B. Üstəgəl B, D. Üstəgəl A, D. Deməli, A, B, üstəgəl B, D. Üstəgəl A, D. Bərabər 14. Mötərizələr açanda AD'dən AD çıxılacaq. AC yerini yazıram. AC. AC 12x. Üstəgə CD. CD'yi yazıram A. Çıxılsın. AD yoxdur. Burada AB. AB'nin yerini yazıram A. Üstəgə BD. BD'nin yerini yazıram 5x. Bərabər 14-də. A'lar getdi. 12x'dən çıxıram 5x'i eləyir 7x. Bərabər 14. X bərabər 2. İndi AC bizə nə verir? 12x'i. 12 vur x deməkdir. 12-ni vururam x'a, yəni 2-yə. 24. Bəs B'də bizə nə verir? 5x'i. 5'i vururam x'a, yani 5'i vururam 2'ye. Bərabər 10. Tapdıq. 24 ve 10. İndi baxaq buna. Baxaq gördüm, işıq düşür aşağıda, tezden yazdım onu. Demek ki ABC'de romdur. ABC'de romdur. Yuxarıda simdə. ABC'de rom. Bu şekilde seçim burada. Buradan mühendiri çekeyim. A, B, C, D. BK perpendiküldür A diye. Bura perpendiküldür ve bize deyir ki BK çekildiği tarafı yarı bölür. Burayla bura beraberdir. AK ile DK beraber. Bunları yazar X. İndi bize deyir BD'ni tap. Bak bizde bu diagonal istiyor. Dikkat edin. Buradan buraya neçə x'dir görək? 2x'dir. Demek burada 2x olur. Romun tarafları iyidir de axı. 2x, 2x. Dedim, yuxarıda silahı. Bizden yer lazım yuxarıda. Baxın bura. Perimetri neçidir? Bu 4 tane tarafın cəmi. Demek perimetri, romun perimetri. 4 vur 2x olacak. Yani 8x. Onu da burada verir 72. 8x beraber 72. X beraberdir 9. X 9 olanda 2x neyse olacak? Mesela tarafı A. A beraber 2 vurursun 9. 18. Demek tarafı oldu ne? 18. Ben de bakın görmüşler ne istiyordu bu. Ha burada. BD'ni istiyor değil mi? Tamam. Demek ki neyse unutmuşum.
Baxın bura. İndi bədəninizə bax. Əgər bu hündürlük bu tərəfi yarıya bölübsə, demək hündürlük həm də mediandır. Yəni bura ilə bura bərabərdir. Hündürlük həm də mediandırsa, o deməkdir ki, bu üç bucaq bərabər yanlı üç bucaqdır. Yəni A, B də üç bucaq bərabər yanlıdır. Bərabər yan olanda AB ilə BD bərabər olacaq. BD bərabər olacaq AB-yə. AB-də neçədir? 18. Əssən. Cavab oldu 18. İti bucağı 60 dərəcə olan ABCD rombu. İti bucağı 60 dərəcə. Bura 60 dərəcə. ABCD rombunda BK perpendikülər AD çəkilir. BK perpendikülərdir. AD ABCD-dəki rombdur. Sonra AK bərabər 7. AK bərabər 7. Bizə deyir BD diaqonalının tabi. Bura verib 7. Bura 60, bura 90 dərəcə oldu. Bura olacaq 30 dərəcə. Niyə? Düz bucaqlı üç bucağın, bu düz bucaqlı üç bucaq. İti bucaqların cəmi 90 idi. Yəni 90 dərəcədən çıxıram 60 dərəcəni. 30 dərəcə. 30-un qarşısındakı hipotenuzun yarısına bərabərdir. AB-yə bərabərdir nəyə? 2 vurulsun 7-yə. 14. Yəni bu, bunun yarısına bərabərdir. Bizdən başqa başka ne istedi? AK beraber 7, BD diye bir anı tanıdık. Buradan bir tane böyle seçeceğiz. Bizden bu diagonal istedik. Bura 60 derece ise, bura 120 derece olacak. Çünkü 180 dereceden çıkıram 60 derece ama 120 derece. Biz eğer buradaki buzak 60, bu buzakları tapsak buranı, buranı, buranı. Biz bunu taparıq. Bu üst üstə qədər bərabər tərəfi olsa, burayla bura eyni olacaq. Bəlkə. İndi bu 120 dərəcə. 120 dərəcəni ikiyə qoyuram. Çünki diaqonal həm də uzağın tənbələndir. 120-ni qoyuram ikiyə. 60 dərəcə. 60 dərəcə, 60 dərəcə. Eyni zamanda burada olacaq. 60 dərəcə, 60 dərəcə. 60, 60, 60, 60. İndi bu 60-dır. Düzdür bura 60 dərəcə. Bura 30 isə bura da olacaq 30. Çünki 30 isə 30 yəni 60. Deməli bu nə oldu? Tən bölən. BK tən bölən. Tən bölən. Həm də BK nədir? Bu üç bucağın hündürlüyüdür. Həm də hündürlük. Həm tən bölən, həm hündürlükdə deməli üç bucaq, bu üç bucaq nədir? Bərabər yan üç bucaq. Biz burada fikrim getdi, ona heç birini bərabər yanı üç bucaq olanda bununla bu bərabərdir, o heç. Başqa cür izah edərdik. Baxın, bura 60 dərəcə, bura 60 dərəcə, bura 60 dərəcə. Üç bucaqla bərabər tərəfi üç bucaqdır. Üç bucaq ABD bərabər tərəflidir. Üç bucaqla da bərabər tərəfli olanda üç dənə tərəfin üçü də bərabərdir. Yəni BD də bərabərdir AB-yə. O da oldu 14. Əs-salam. Cavab oldu 14. Keçək bunu 10-cu yazaq. Bu səhifə bitsin. Demək, ABCD romdur. BD rom. BK perpendikülləri AD çəkilir. Bura perpendikülər. ABC 120 dərəcə. Buranı verib 120 dərəcə. Yəni, buradan yazaq ki, görünsə bəra. Burada A, B, C bərabər 120 dərəcə. Bura 120 dərəcə, burada 120 dərəcə söz yox. AK bərabər 8-ə. P, A, B, D-ni tapın. A, B, D-i üçün zaman perimetr. A, B, D-i üçün zaman perimetr tapmaq üçün. A, B üstə gəl. B, D üstə gəl. A, B-ni tapmalıyam. Allah saxlamışdır. Baxın bura, buradan çəkirəm diaqonalı. Buranı verib 8. 120 dərəcə böldüm 2-yə, oldu 60-60. Bura 120-dirsə, bura da 60 olacaq. Və yaxud bura da 60 olacaq. Niyə? Çünki 2 dənə bucağın cəmi 180 dərəcədən
Sıxıram 120 dərəcəni 60 dərəcə. Batmışsa bu da 60'dır. Bura 60'dırsə, bura 90'dır axı. Düz bucaqlı üç bucaqdır. 60 90'dırsa burada olacaq 30. Və isə onun ehtiyac yoxdur sonra. Baxın. O 60 bu 60'dırsə burada 60 olacaq. Niyə? Baxın üç bucaq, üç bucağın bucaqlarından 180. 180 dərəcədən bu ikisini çıxanda elə bu 180 dərəcə çıx. 2 vur 60 dərəcə bərabər 60 dərəcə. İndi üç bucaq A, B, D oldu bərabər tərəfli. Bərabər tərəfli üç bucaq. İndi ya, verim lazımdır ama artık bir defa lazım oldu. Bura 60'dır, bura 90'dır. Bura da olacak ne? 30 derece, 30 derece. Veya bu hündürüydü. Beraber tarafı sübzakta hündürü hem de medyanda. Tembelen de hem de medyanda. 60'ı böldüğü iki yere 30, 30. 30 derecenin karşısına çıkart et. Bunun yarısıdır. Demek bura olacak 2 vur 8, 16. Beraber tarafı sübzak olduğundan AB'de. 16, 16, 16. Yani o 16 üstelik 16 üstelik 16. Cevap edildiğinden 48. Helal hiç bu kadar aziz şakirdir. Aziz balalar, sağ olun Allah amanında.